Hayatında kıvılcımlar olur. Hissedirəm ki, sevgi başlanır. Sonda görürəm ki, alınmadı. Xasiyyətim pisdir. Çox qayğı istəyirəm. Qıskancam. Niyə mənə zəng etmədi? Deyib bloka atıram. Münasibəti bitirən tərəf həmişə mən oluram. Bu sözləri axşam azın suallarını cavablandıran rəqqasə Renka Ağamuradova deyib. Son günlər paylaşdığı arxiv fotolarından danışan sənətçi gəlinlikdə olan görüntülərinə görə xeyli mesaj aldığını söyləyib. Arxiv fotolarımdan sonra Instagramıma yüzlərlə mesaj gəlmişdi. Dedilər ki, gəlinlikdə necə məsum düşmüsən. Renka bildirib ki, yenidən ailə qurmaq fikri ona uzaqdır. Qoca arvadam, ərə getmək fikrim yoxdur. Kimə lazımam ki, mən? 34 yaşım var, qızlar doludur. Məni 3 uşaqla kim alar? Biləndə ki, 3 uşağım var, qaçırlar. Əcnəbi vətəndaşla da ailə qurmaram. İngiliscə danışa bilmirəm. Onu necə başa salacam? İndi bir ay sonra xəbər çıxacaq ki, ərəbə ərə gedirəm. Deyəcəksiz, nə oldu, ay qopçu? Bir müddətdir qrupla fəaliyyət göstərən rəqqasə sənətindən etdiyi yeniliklərdən söz açıb. Qrupum üçün yeni qanadlar gətirmişəm. Qiyməti 4000 manatdır. Çünki əl işidir. Sadəcə böyük qutularda idi deyə kömrükdən buraxmırdılar. Sonradan icazə verdilər.